Dövlət başçısının tapşırığına əsasən asan xidmət mərkəzlərinin olmadığı şəhər və rayonlarda əhaliyə səyyar asan xidmətin göstərilməsi davam edir. Bu məqsədlə səfərə çıxan səyyar asan qatarının növbəti dayanacağı Qazax şəhəridir. Məlumat aldım ki, Qazax şəhərində asan xidmətin asan qatarı fəaliyyət göstərir. Mənim şəxsiyyət vəsiqəmin müddəti bitmişdir. Ona görə də onlara yaxınlaşdım, müraciət elədim. Çox sağ olsunlar, məni səmimi gülərüz qarşıladılar və bir gün ərzində onu mənə təqdim edəcəklərini bildirdilər. Sentyabrın 2-sindən Qazax şəhərində vətəndaşlara səyyar formada xidmət göstərən asan qatarda vətəndaşlar asanlıqla öz işlərini görə bilirlər. Müraciət edən vətəndaşlar könüllülər tərəfindən qeydiyyata alındıqdan sonra növbə ilə onların müraciətlərinə baxılır. Mən də ümumi vətəndaş pasportumu dəyişdirmək qərarına gəldim və gəldim asan xidmətin asan qatarına müraciət etdim. Burada məni yüksək işgüzarlıqla qarşıladılar, istənilən sənədləri düzəltdilər və söz verdilər ki, yaxın günlər sənin vətəndaş pasportunu özünə təqdim edəcək. İşin təşkilində könüllülərin üzərinə də böyük məsuliyyət düşür. Asan qatarda könüllü olmaq gözəl bir hissdir. Komandamız çox gözəldir. Hər kəslə ünsiyyətdə olur, vətəndaşları tanıyırıq, onlara xidmət göstəririk. Göstərilən xidmətlərə notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin və ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, mülkiyyətlə bağlı çıxarışların və texniki pasportların verilməsi, daşınmaz əmlak barədə dövlət reyestrindən arayışların verilməsi, tərcümə və tibb xidməti, əmək pensiyalarının təyin edilməsi daxildir. Xidmətə başladığımız gündən hər gün ortalama 250-300 vətəndaş asan qatara xidmət almaq üçün müraciət edir. Xidmətlərin arasında ən çox üstünlük təşkil edənlər ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi və notariat xidməti ilə bağlıdır. Asan qatar, deməli, Gəncə Asan Xidmət Mərkəzini əhatə etdiyi rayonlara xidmət göstərir. Deməli, Qazax, Ağstafa, Tovuz, Şəmkir, Gəncə və qonşu rayonlara xidmət göstərir. Xidmətə başladığımız gündən hər gün ortalama 250-300 vətəndaş asan qatara xidmət almaq üçün müraciət edir. Səyyar asan xidmətin həyata keçirilməsində əsas məqsəd dövlət xidmətlərinin vətəndaşlara daha rahat, innovativ üsullarla təqdim edilməsi, xidmətlərin əlçatanlığının təmini və vətəndaş məmnunluğuna nail olunmasıdır. Asan qatar oktyabrın 1-nə kimi Qazaxda əhaliyə xidmət göstərəcək. Əntiqə Fərəcova, Alməmməd Nəbiyev, Xəbərlər.